Bugün Azərbaycanın Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov Qəbələ rayonunda vətəndaş qəbulu keçirir. Qəbul zamanı insanlar arasında izdiham yaşanıb. Bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Görüntülərdən bəlli olur ki, vətəndaşlar arasında vəziyyəti pisləşənlər də var. Video qeyri-müəyyən şəxsin müdaxiləsindən sonra sonlanır. Həmin kadrları təqdim edirik. Cəmaat qapını girib kəsib içəri artıq. Çəkmə də qazan.